Elba da maç geldi. Zamanı bayram ya bırakmış ki. Evet, türmededirler, türme. Millet istemir. Bak dururlar. Nöbeye dururlar. Bayra bırakmırlar. Güclen getirirler buraya. Güclen kışkırtırlar burada. Ayıbdır bu. Vallahi ayıbdır. Kimin burada ne baş verir? Ümumiyyətlə niyə yığılmışsa? Türem çıktı. Azərbaycan türmədir. Bu da bir balaca bir türmədir. Sağ olsun İlham Əliyev belə bu formada görüşünə cəbatı çağırır. Sağ ol. Buraya niye gelmişsiniz ha? Üzerinde de sayılım ağabey. Tezgir tasvikat mı? Ben niye tezgir istiyorsunuz? İşimiz var. İş adamları. Xəstəxanaya xəstəsini aparan adam qorxu içindədir ki, öpçüsəsinin əvəzinə mədəsini kəsməyəcəklər ki, palqısının əvəzinə palqısını kəsməyəcəklər ki, biz insanlarımızın sağlamlığının keşiyində durmaq əvəzinə qatilə çevrilmiş yarıtma səhiyyə sisteminə yox deyirik.